Yəni siz idmanda efirindəsiz. Bu dəfə mən səsləndirməyəcəm, daha doğrusu Anar səsləndirəcək. 596-71-04-ə zəng vuraraq bizimlə yarışmada iştirak edə bilərsiniz. Yarışmamızın adı O Kimdir? Yəni seçilmiş şəxslərin adını sizə təqdim edirik. Siz o şəxsin peşəsini, sənətini bildirirsiniz. Düzdür, səhv olduğunu biz qeyd edib telefon uğrunda olan finala sizi yolluyuruq. Əgər yüksək nəticə əldə etsəz və zəngimiz var, zəngimizi qəbul edəcək. Anar gəlib çıxır. İndi çıxınca Anar da gəlir, çıxır. SMS-lər göndərən şəxslərə hər birinə öz təşəkkürümüzü bildiririk. Bəli, Çempionlar Liqası ilə bağlı Anar öz fikirlərini bildirdi. Yəni qrupla bağlı. Mən də dedim öz fikirlərimi. Real PSG oyunu, əgər mən dəqiq heyətdən xəbərim yoxdur, daha sonra baxacağam. Əgər Cavani, Mbappé, Neymar heç biri olmasa, Real Madridin udmaq şansı daha çoxdur. Daha çoxdur. Digər oyunlarda isə bugün daha bir möhtəşəm oyun var. Daha bir qrupun. Atletico Madrid-Juventus oyunu var. Son vaxt, son aylarda, xüsusən də yay aylarında Atletico Madrid çox güclü təsir bağışlayır. İstənilən komandaya qarşı mən düşünürəm ki, Atletico Madrid bir pillə öndə sayılır. Juventusun müdafiəsində Çelini kimi müdafiəçi zədəlidir. Baxmayaraq ki, De Ligt və Məlik Dəmirəli kimi müdafiəçilər var. Amma buna baxmayaraq Atletico Madridin çox yaxşı, çox inamlı, özünə inanan futbolçuları var. João Félix kimi yeni transferdir. Çox bəyənirəm bu futbolçunu. Portuqaliyalı futbolçudur, gənc futbolçudur. Gələcəyi var. Mən düşünürəm ki, Griezmann'ın yerinə onu aldılar, itirmədilər. Məncə qazandılar. Mən belə düşünürəm, amma zəngimiz də var. Qəbul edək, görək, gözləyib. Alo. Salam, mənim kimi danışırıq. Üzrünü sayın, biraz ləngitdik sizi. Emir bəy, necəsiz? Təşəkkür. PSG Real. Hesab. Hesab. Kimdə idi sıra? Səndədir. Harada qalmışdıq? Aysel'də. Bəli. Başlayırıq, 20 saniyə vaxtınız var, bir məsəl pas deyirsiniz. Hən çətinlər də mənə düşüb. Tamam. Xeyr. Bu Aşvari nətər deyimi? Aşvari Rari. Ha, Aşvari Rari. Hə, başlayaq. Başlayaq. Çətin deyiləsin. Rahat. Aysel Elizadə. Aşvari Rari. Nəsibə Zeynalova. Vasif Məhərrəmli. Yusif Əzir Çəmənzəminli. Tamam, qəbul. Yazıcı. Yazıcıdır. Qəbul. Dramaturg yazıcı. Hı. Nə oldu? Bir düz, iki düz. Üç düz. Alınmadı. Biz yazar kimi, təbii ki, dramaturg kimi tanıyırıq, bilirik. Yox, alınmadı. Səhv çoxdur. Səhv çoxdur. Onsuz da alınmırdı. 5-dən 3. Sıra sizdədir. 596-71-04 şəhət sırfını aktivdir. Zəng eləyə bilərsiniz. İdmanda İnstagram səhifəsi, İdmanda YouTube kanalımız var. Kanalımıza abunə ola bilərsiniz. 051-542-81-07 WhatsApp nömrəsi. Vaxt bitirmədən zəng hələ gələnə kimi biz bayaq qalmışdıq. A qrupunu bitirdik. B qrupuna. Mən Juventus Atletico Madrid haqqında danışırdım. Alpecus Tottenham. İtəsiz yorumları bildirək. Alpecus Tottenham, Tottenhamın qələbəsi. Tottenhamın açıq qələbəsi, bəli. Qələbəsi. Və daha bir mücadilə Bavariya Zvezda boyuna şərtləməyə ehtiyac yoxdur. Təbii ki. Ehtiyac yoxdur. C qrupu burada var. Dinamo Zagreb, Atalanta. Atalantanın mən bərabərliyi gözləyirəm səfərdədir. Top az dilində desəm gol-gol. Daha sonra Shakhtyor Manchester City nədənsə düşünürəm ki, Shakhtyor uzmayacaq. Mən də nədənsə dünəndən onu düşünürəm ki, Shakhtyor qalib gəlməsə də heç-heç olacaq. Atletico Madrid Juventus oyunda Atletico Madridin məğlub olmayacağını düşünürəm. Mən də Atletico'nun məğlub olmayacağını düşünürəm. Juventusun da nəsə bərabərliyi gözləyirəm, amma 70-in 30-a, daha doğrusu 60-in 40-a Atletico'nun qalib gəlir. Juventusun qələbəsini görmürəm. 1% şey, 99% Atletico'nun qələbəsi. Bayer Leverkusen, Lokomotiv Moskva, Bayern qələbəsi. Bayer Leverkusen, Bayern qələbəsi. Bitti. Atletico Madrid Juventus haqqında danışaq ona. Digər. Felix'in bir qolunu gözləyirəm. Felix'in qolunu mən səndən Ronaldo öncə Ronaldo oynayır mı? Ronaldo oynayır, bəli. Amma onu da nəzərə alaq ki, Ronaldo əvvəlki Ronaldo deyil.
Yox, Ronaldo əvvəlki Ronaldo'dan da artığıdır. Aha, ya, doğru da. Amma bəli, amma. Amma komanda komanda halında bəli, komanda komanda halında Ronaldo'ya necə deyim, dəstək verə biləcək, o hala ala biləcək bir komanda halında deyil. Realı budur. Bəlkə də əzəmətini itirib komanda. Bəlkə də indi yeni başlayıb hələ çempionat. Bunu demək tezdir. Mən şəxsən düzdür, mərkəz oyunçuları aldılar. Yəni Rabiot'u aldılar. Aaron Ramsey'ni aldılar. Amma mənə elə gəlir ki, daha fərqli driblingi, daha texnikası daha yüksək olan futbolçular ola bilərdər mərkəz üçün. Topu hücuma daha tez. Yəni kontr atak deyirlər də belə, əks atakda, əks hücumda. Əks hücumda yaxalaya bilərlər. Bəli, yaxalaya biləcək bir orta oyunçular almalıydılar. Mənə elə gəlir. 4-4 elə də güclü bir göstərici deyil. Amma qolları düşünürəm ki, qolları var, hər iki klubun qolları var. 4-4 elə də böyük bir göstərici deyil. Siz zəngiləyib 596-71-04-də bu göstəricini geri də qoya bilərsiniz. 20 saniyə vaxtınız var. Bilmədiyiniz halda pastayın. Seçilmiş şəxsləri söyləyirik. O kimdir yarışında? Və mobil telefon uğrunda amansız mübarizə gedir. Mobil telefonunuz yoxdur. O zaman 596-71-04-də zəngiləyin. Bu telefon uğrunda mübarizəyə qoşulun. Yarı finala iki şəxs çıxıb. Emin bəy və Atabala bəy. Üçüncü şəxsin axtarışındayıq. Cümə günü yarım finalımız olacaq. Finalımız isə 18 oktyabrda olacaq. Bizim WhatsApp-dakı dinləyicimiz yazır ki, nədənsə zəng vurmur, ancaq professional şərhlər yazır. Yazır ki, Real uçacaq, özümüzə komanda seçin. Düzdür. Bəli. 13 dəfə biz həmin o komandanı seçmişik. 13 dəfə qalib. Kimə lazımdı 13 dəfə çempionlar? Necə ki, indidən təbii. Danış. Niyə? İndidən niyə danış. Lazım deyil? İndidən danış. Qardaş, biz keçmişdən gəlmişik, deyil mi? Nəysə, Real məsələsinə qayıtmaq, çünki Reala çatmaq belə çətin məsələdir. İş maraqlıdır deyil, Reala çatmaq. Çünki gəlib çata bilmirsən deyə maraqsızdır. Hazır ki, vəziyyət isə bunu göstərir ki, nə Barcelona, Real danışsam, nə Barcelona, Real, Real halında deyil, yaxşı vəziyyətdə deyil. Sizdən daha cınacaqlısınız. Sizdən daha cınacaqlısınız. Bu günlərin... Sizdən daha cınacaqlısınız. Olsun, bu günün sabahı... Reallıq deyil mi bu? Qəbul eləmirsən mi? Xeyr, qəbul eləmirəm. Real Barcelona bu dəqiqə yaxşı vəziyyətdədir mi? Barcelona yaxşı vəziyyətdədir. Barcelona riyaziyyətdədir. Riyaziyyətdə hansı yerdəsiniz siz bir dəqiqə? 9-cu yerdəsiniz. Barcelona Real Madrid'dən bir pillə irəlidədir. Haradadır bir pillə? Hal-hazırda. Harada? Yaxşı vəziyyətdə olmaq baxımından. Ha, mən indi La Liqa istəyirsən sənə deyim. Ehtiyac yoxdur. Yox, mən demək istəyirəm də. Ehtiyac yoxdur. Ürəyimdən gəldi bu. Yəni demək istəyirəm. Yox, başqa bir... Mən PSG oyundan sonra səndən danışaram. Yox, gəl mən... Gəl Sevilyanda, deyim neçənci yerdədir. Yəni gözləyir. Təbii ki, biri birinci yerdədir. Atletico ikinci yerdədir. Üçüncü yerdə Real Madriddir. Dörddə Atletico Bilbao'dur. Və beşinci yerdə... Beşinci, çox böyük, çox böyük klub. Düşərin payızda sayarlar. Sayırıq, hələ faizdir da. Saya bilmir ya, xoyucu zəni. Qardaşım, mən sənə bir sözüyüm. PSG oyundan sonra mən sənə deyərəm ki, Real... Ehtiyac yoxdur. Real, Real öz möhürünü vurub. İndi qardaşım, 2021-ci ilin... Zəngimiz var. Ehtiyac yoxdur. Qal xəttə. Alo. Salam əleyküm. Kimlə danışırıq? Nazim bəy. Necəsiz Nazim bəy? PSG Real. Hesab? Ən azı heç olmaza ola bilsin ki, 2 toplamda olsun. Realın hansı gününə deyirsiniz ki, PSG-nin udar? Yox, gününə deyə bilmərəm, amma İspanya çempionatının hər günün arasında çox yaxşı qurumlarla hərək edirlər, yaxşı... Təmsil olunduğu üçün mən bunu deyə bilərim. Bəli. Xüsusən də Real Madrid. Bəli. Bunu buna misal olaraq nəyi? Nəyi deyim? Chelsea-nin meydanında Valencia dünən qalib gəldi bizə. Amma Chelsea əvvəlki Chelsea deyil. Nə olsun? Gənclərdən ibarətdir. Lampard yeni sistem yaradır. Mən belə görürəm. Mən belə hiss edirəm. Amma Valencia İspan klubları Avropada yeni yaratsın sistemi yaradır. Zidane da yaradır. Səbəb ol, səbəb ol. Heç bir şey eləyə bilməyəcək. Anar. 2 ildən sonra, 3 ildən sonra bu adizə xırda bir vaxt idi. Gördünüz Messi zədəlidir. Neçənci yerdəsiz? 5-ci yerdəsiz. La Liqada son 10 ilə yaxındır, Barcelona bu vəziyyətdə olmuyor be. 4 turdu, Barcelona 5-ci yerdədir. Hələ siz qorxun ki, 2-ci divizyona çıxasın. Ya, ya, Razim Bey, yəndər oxuyacaq sualları 20 saniyə vaxtınız var, bilməsəz pas deyirsiniz. Uğurlar. Sarıdan başlayırıq, getdik. Getdik. Sara Qədimova. Əzizə Mustafa Zadə.
Orxan Sadıqlı. Qasbəstubol. Fırat Aydınus. Məşdi. İkisi. Sonra Qədimova xanəndə idi. Müqayəni xanəndə. Nə söylədi dinləyici? Bilmiyorum, səhv bilir. Şey, mən ona görə burada minus koydum. Yox, yox. Bilirdim. Yəni, xanəndə müqayənə deyilmədi. Bu 100%. Və Əzəm Sofazadə isə Cazmin idi. Bəli. 4-dən 2. Çatmadı, alınmadı. Bütün reallar qalib gələcək deyə belə bir fikir yoxdur ki. Efir tutsan da nə qədər qalır? 2 dəqiqəmiz var. Son bir zəng qəbul edə bilərik, yoxsa Hüseyn Bey günün qalibi elan edəcək və beləliklə daha hesabımız bərabərləşəcək, 2-2 olacaq. Və 5-ci gün isə biz... Final olacaq. Finalımız 20, yarım finalımız 20:55-dədir. Həmin gündə daha bir şəxsi yarım finala çıxardacaq. Bəli, yəni bu 4 günün bəli. Cəmində toplanan şəxslər, bəli. Finalçılar. Bəli. 5-ci gün artıq 20:55-də. 20:55-də bir şəxsin adı çıxacaq. Finala çıxacaq. Finalda 18-də. Yəni finalımızda isə 4 şəxs olacaq. Yəni belə görünür. Yəni belə görünür. Aha. Çünki ayda həftəyə bir şəxs düşür. Belə görünür. Dörd şəxsdən biri ilk telefonun qalibi olacaq. Bəli. Yaşar Bey. Bəli, Yaşar Bey'e təşəkkürümüz var. Təşəkkürlər, ünvanımız Ağa Nemətullah 90D-də yerləşir. Nərmanov metrosuna üzbəyiz. Nərmanov parkı ilə üzbəyiz. Nərmanov metrosunun yaxınlığında. Səhər saat 9-dan axşam 11-ə kimi xidmət göstəririk sizə. Nömrələrimiz isə 050 və 70 422 23 27 055 422 23 27 isə WhatsApp-dır. Bizdə mobil telefon alanları, nömrələr, hər üç mobil operatordan və danışıq kartları gözləyir. Digər sürprizlər də var. Bunun üçün Ağa Nemətullah 90D-yə yaxınlaşın, əziz dostlar. Yaşar bəyə təşəkkürlər. Anar bəyə İstanbuldan salamlar. Kim o? Nazimdir. Ooo, Nazim, dün, hoş geldin. Dün konuştuğumuz. Yeni dostumuz, geleceğin parlak bir aktörü. İnşallah. Real Madrid Nihat Əskərovun takımıdır Anar bəy. yəni ki, özürlü toparla. Barsola. Yox, real-realdır. Efirimizin sonuna saniyələr qalıb. Biz harada qaldıq? Fırat Aydınus. Fırat Aydınusda qaldıq və sabah proqramımız yoxdur. Yoxdur. Maçda olacaq. Qarabağ Sevilla oyunda olacaq. Dəstəkləməyə gedirik komandamızı. Sizi də dəvət edirik, dostlar. Bəli. Komandamızı tək buraxmayaq. 100% sabah həll edici gündür. Saat 20-də Qarabağ Sevilla Avropanın diqqəti bizdə olacaq. İnşallah ki biz uyuzmayacağıq. Biz bu döyüşdən uzaq çıxarıq inşallah. 1-1 canlı hesabı deyirəm. Mən də düşünürəm ki 1-1, 2-2, 0-0 axır bərabər. Qollu belə qalibiyyəti istəmirəm. Bol qollu heç olmayacaq. 1-1 yasın. Qardaş, qalibiyyəti istəmirəm. qalibiyyəti istəmirəm. Heç-heçəmiz olsun. Niyə qalibiyyət? Niyə ən azından deyirəm? Ha, uduzmuyor. Qalibiyyəti istəmirik, sonra bizi topa atacaqlar da. Qalibiyyət də olsun, yəni, amma uduzmaqdan seçəcəyimiz olsun. Çoxunu istəmirəm, uduzmaqdan seçəcəyimiz olsun. Hə, o ayrı məsələ. İfadə bəyən bu. Yox, amma təbii ki, qalibiyyət bizim üçün... Hava sükü mü lazımdır? Lazımdır. Özə birinci oyunda Sevilla kimi klubu. Bu oyunda da heç-heç eləyib Dudlan səfərində çox gözəl əfa ruhiyyə ilə gidərik. Bəli. Təsəvvür insanlar gəlib Sevilla udursan Dudlan zorursan. Bitti proqramımız Azad Ağarəzoğlu gəlir. Sabah Qarabağ uğurlar. Bütün arzularımız Qarabağlarda salamat qalı ölkəm. Çox təşəkkürlər Qarabağa. Başarılar arzu edirik. Bunu Nazim bəy Türkiyədən yazdı. Çox sağ olun. Təşəkkürlər Nazim bəy. Minnətdaram. Türkiyəyə sevgilər, saygılar və Hüseyn bəy günün qalibi oldu. Atabala bəy, Hüseyn bəy və Emin bəy yarım finaldadır. Sağ olun dostlar. Salamat qal Azərbaycan.